Fevralın 22-sində imzalanan müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında Moskva bəyannaməsi Azərbaycanın milli təhlükəsizliyinin gücləndirilməsi ilə yanaşı bölgədə kənar güclərin təxribat törətmə arzusunu da gözündə qoyacaq. Bu bəyannamə xüsusən Ermənistanda hələ də revanş istəklərindən əl çəkməyən bəzi ünsürlərə soyuq duş effekti verib. Bu mənada bəyannamənin bir neçə bəndi xüsusi önəm daşıyır. Rusiya ilə Azərbaycan arasında bağlanan müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında müqaviləni qardaş Türkiyə ilə imzalanan Şuşa bəyannaməsindən sonra ölkəmizin ikinci təhlükəsizlik çətiri də adlandırmaq olar. Bəyannamənin elə birinci bəndindəcə tərəflər arasında bir sıra vacib qarşılıqlı öhdəliklər öz əksini tapıb. Bəyannamədə dövlətlər qarşılıqlı surətdə ərazi bütövlüyü, müstəqillik, suverenlik, dövlət sərhədlərinin toxunulmazlığı prinsiplərinə sadiqlik nümayiş etdirirlər. Güc tətbiq etməmək, güclə hədələməmək, daxili işlərə qarışmamaq və digər beynəlxalq hüquqdan irəli gələn prinsiplərə hörmət nümayiş etdirirlər. Hazırda Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi işğalçı Ermənistanın təslimçilik aktına imza atması ilə başa çatsa da, İrəvanda hələ də revanşizm küləkləri əsməkdədir. Bu baxımdan bəyannamənin 6-cı maddəsi xüsusi önəm kəsb edir. Həmin maddədə göstərilir ki, sənədə imza atan tərəflərdən biri, əgər hesab etsə ki, bölgədə sülhə təhlükə yarada bilən, sülhü pozan və ya tərəflərdən birinin təhlükəsizlik maraqlarına təsir edən vəziyyət yaranıb və ya buna təhdid var, o zaman birgə məsləhətləşmələrlə və zəruri addımlarla təhlükə aradan qaldırıla bilər. Bununla da İrəvanın Rusiyanı Azərbaycana qarşı konfliktə cəlb etmək cəhdlərinə, xüsusilə də üzv olduğu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ətrafındakı manipulyasiya imkanlarına da bir dəfəlik son qoyulmuş olur. Təsadüfi deyil ki, Şuşa bəyannaməsi kimi Rusiya ilə Azərbaycan arasında imzalanan bu sənəd də İrəvanda ciddi təşviş yaratmışdı. Rusiya ilə münasibətləri inhisara almaq, Rusiya ilə münasibətləri daha da dərinləşdirmək və Rusiyanın imkanlarından öz maraqları üçün istifadə etməyə cəhdlər göstərən Ermənistan tərəfi bu bəyannamə ilə bütün planları heçə endirildi. Digər tərəfdən Ermənistanda da bəyannamənin imzalanması panika təşvişlə qarşılanmışdır. Ermənistan parlamentində gedən proseslər, debatlar və müzakirələr də buna bir nümunədir. Beynəlxalq münasibətlərdə ikili standartların hökm sürdüyü, hüquq normalarının deyil güc amilinin əsas faktor olduğu hazırki dünyamızda, Azərbaycan bu cür bəyannamələrlə praqmatik və balanslı siyasi kursunu uğurla davam etdirərək, milli təhlükəsizliyini daha da möhkəmləndirmiş olur. Vüqar Bektaş, Aygün Rəsulzadə, ATV Xəbər.